Yiğitler! Hal hazırda! Bütün Azerbaycan halkının ürəyi sizlə döyünür! Bütün Azerbaycan sizlə öyünür! Sizlə fəxr edir! Bugün o gündür ki, bütün xalqın sözü, fikri, amalı, məqsədi birdir. Bu döyüş son döyüşdür. Son nəfəsimə dək. Tökülən hər damla şəhid qanı. Mənim qanımdır. Ağlayan şəhid anası. Mənim anamdır. Düşməndən alacağımız tək torpaq yox. İntiqamdır. Mübariz İbrahimov. Burada. Polat Həşimov. Burada. İlgar Mirzəyev. Burada. Cəbrail Dövlətzadə. Burada. Fərid Əhmədov. Burada. Bütün şəhid və qəhrəmanlarımız. Burada. Bu döyüş zəfər döyüşüdür. Qələbə bizimlədir. Dəyşət.